sonra Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Lalə Məmmədova təqdim edir. Tarixi qələbəmizə gedən yolun 12-ci günündə ASTV xəbərin əsas buraxılışını sizə mən Lalə Məmmədova təqdim edirəm. Axşamınız xeyir. Xülasəmiz var. Tanış olaq, daha sonra ətraflı davam edirik. Prezident İlham Əliyev Moskvada Rusiyalı həmkarı Vladimir Putinlə görüşdü. Moskvada MDB Dövlət Başçıları Şurasının məhdud və geniş tərkibdə iclasları keçirildi. Prezident İlham Əliyev iclaslarda iştirak etdi. Şuşa daha bir qrup sakinini qarşıladı. Doğma yurda geri dönən şuşalılar yeni evlərinin açarlarını təhvil aldılar. Gördüyünüz bu yaşayış kompleksinə bugün geri dönən 16 ailə də daxil olmaqla ümumilikdə 220 ailə 823 şuşalı geri dönüb. Qərb Gürcüstanda seçki öncəsi niyə süni gərginlik yaratmağa cəhd edir? Hazırki hakimiyyəti istəməyən, qəbul etməyən dairələr, Qərb və ABŞ administrasiyası isə Gürcüstanda sabitliyi pozmağa çalışır. Bəs hakim partiya Qərbin təhlükəli oyunlarına qarşı hansı addımlar atmağa hazırlaşır? İsrail müharibəni davam etdirsə, nəyin necə olacağını döyüş meydanı göstərəcək. Hizbullah Tel-Əvivə qarşı mübarizəni davam etdirəcəyini açıqladı. Köhnə qazanxanalar, çürük borular. Noyabrın 15-dən istixanalar işləməlidir və mənzillər silməlidir. Amma bir çox halda gecikdirmələrə yol verilir. Paytaxt sakinləri evlərini isitmənin yollarını axtarır. Bəs aidiyyatı qurumlardan reaksiya necədir? ASTV Xəbər araşdırdı. Və ətraflı, bugün Moskvada Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Rusiya Federasiyasının prezidenti Vladimir Putinlə görüşü olub. Уважаемый Ильхам Гюдарович, уважаемые друзья, коллеги, мы очень рады всех вас приветствовать в Москве, как и договаривались во время моего визита в Баку. Проводим сегодня, мы сейчас с президентом поговорили, что называется, с глазу на глаз. Вот. Вчера вечером еще неформально, так или иначе, все-таки затрагивали вопросы, связанные с текущим статусом наших отношений. И хочу сразу отметить, что отношения развиваются позитивно. Вот мы отмечали это еще во время официального визита в Азербайджан. 4,3 миллиарда долларов оборот торговый, 4,5 миллиарда наши прямые инвестиции в азербайджанскую экономику. Много хороших, интересных проектов и в сфере энергетики, и в сфере инфраструктурного развития. И они все перспективные, они все реальные, живые проекты. И двухсторонние, и многосторонние. Мы очень рады, что вот на полях встречи глав стран СНГ у нас есть возможность обменяться сегодня текущей информацией, информацией о текущей работе и, может быть, наметить какие-то, внести какие-то коррективы в это движение вперед. А оно очевидно. Очень рады вас видеть. Добро пожаловать. Спасибо, уважаемый Владимир Владимирович, за возможность этой повидаться сегодня. Также спасибо за вчерашний обед. И, кстати, еще раз, пользуясь возможностью, хотел бы поздравить вас с прошедшим днем рождения.
после вашего государственного визита динамика наших двусторонних отношений достаточно заметная. Было много контактов уже на уровне представителей различных структур, членов правительства в рамках выполнения тех решений, которые были достигнуты в августе в Баку. И сегодня также хорошая возможность, как вы отметили, еще раз пройтись по этим вопросам, потому что повестка дня достаточно обширная. И те проекты, особенно новые, которые мы наметили в Баку в августе, требуют, конечно, постоянного нашего внимания и контроля. Так что сегодня хорошая возможность еще раз пройтись по повестке дня и определить конкретные шаги для выполнения тех договоренностей, которые мы достигли. Еще раз спасибо за встречу. Уважаемый Михаил Владимирович, мы ждем вас в Казани 23-24 октября на мероприятиях по линии БРИКС, БРИКС Outreach Plus, и уверен, что это будут встречи полезные. Там можно будет поработать со всеми лидерами стран-участниц этой организации. И, конечно, мы приглашаем большое количество стран, которые стремятся сотрудничать с БРИКСом. 25 коллег подтвердили участие свое. Поэтому на таких площадках всегда удобно работать, имея в виду, что можно переговорить по целому кругу интересующих участников этих мероприятий вопросов. Думаю, что это будет и полезно, и интересно. Мы вас ждем в Казани. Спасибо, Владимир Владимирович. Азербайджан как раз среди тех 25, о которых Сергей Викторович сказал, которые подтвердили свое участие. С удовольствием принимаю ваше приглашение и жду с нетерпением новой встречи. Спасибо. Bugün Moskvada Müstəqil Dövlətlər Birliyi Dövlət Başçıları Şurasının iclası keçirilib, Prezident İlham Əliyev iclasda iştirak edib. İclasda iştirak edən dövlət və hökumət başçıları birgə foto çəkdirdilər. Sonra MDB Dövlət Başçıları Şurasının məhdud tərkibdə iclası keçirildi. Dövlətimizin başçısı iclasda çıxış etdi. Уважаемый Владимир Владимирович, уважаемые коллеги! Прежде всего, хотел бы еще раз поздравить вас, Владимир Владимирович, с прошедшим днем рождения и пожелать вам доброго здоровья, благополучия, а дружественному народу России новых успехов и достижений. Недавний государственный визит президента Российской Федерации в Азербайджан еще раз подтвердил союзнический характер российско-азербайджанских отношений. Уверен, что реализация достигнутых договоренностей будет служить делу поступательного развития наших отношений в будущем. Пользуясь случаем, хотел бы пожелать успехов Имамали Шарифовичу Рахмону в председательстве Республики Таджикистан в СНГ в следующем году, а также с прошедшим днем рождения еще раз. Согласно решению Совета по гуманитарному сотрудничеству СНГ, город Лачин, восточно-зангезурского региона Азербайджана, объявлен культурной столицей СНГ в 2025 году. Лачин – один из городов Азербайджана, который на протяжении почти 30 лет находился под оккупацией Армении и был почти полностью разрушен. Сегодня город Лачин уже восстановлен. Здесь началась новая жизнь, вернулись бывшие вынужденные переселенцы. Объявление Лачина культурной столицей СНГ воспринято с большой благодарностью
как латинцами, так и всем азербайджанским народом. В следующем году в Азербайджане будут проведены третьи игры СНГ. Спортивной столицей станет город Гянджа. Соревнования также пройдут в более чем 10 городах Азербайджана. Хотел бы, пользуясь случаем, поздравить Беларусь с успешным проведением вторых игр СНГ. Опыт наших белорусских друзей и братьев будет очень полезен для нас в деле подготовки и проведения этого важного спортивного события. Через месяц Баку примет крупнейшее международное мероприятие – климатическую конференцию КОП-29. Мы рассматриваем единогласное решение около 200 стран о проведении конференции в Баку как знак уважения всего мирового сообщества Азербайджану. Уважаемые коллеги, сегодня будет принято обращение глав государств СНГ в связи с 80-летием победы в Великой Отечественной войне. Азербайджан внес весомый вклад в нашу общую победу. При общей численности населения Азербайджана в тот период в 3 400 000 человек, на фронт ушло около 700 тысяч. На полях сражений погибло более 350 тысяч. 130 уроженцев Азербайджана получили звание Героя Советского Союза. В годы войны нефтяники Азербайджана поставляли на фронт более 80% нефти и нефтепродуктов, 96% масел для военной техники. Все это было произведено в тот период в Азербайджане. Проценты к общему производству указанных продуктов в тот период в СССР. В Азербайджане производилось более 130 видов вооружения, боеприпасов и техники, в том числе знаменитые «Катюши», истребители Як-3. В Баку функционировал 41 военный госпиталь, где прошли лечение 440 тысяч раненых. В марте 1942 года воины азербайджанской 416-й стрелковой дивизии, также известные как «Таганрогская», приняли присягу и начали свой боевой путь на Северном Кавказе, который завершили в Берлине. 21 апреля 1945 года 416-я азербайджанская стрелковая дивизия, одна из первых, ворвалась в окраины Берлина. 2 мая бойцы дивизии под командованием полковника Рашида Меджидова водрузили Знамя Победы над Бранденбургскими воротами. Наш общий праздник Победы 9 мая является важным фактором дальнейшего сотрудничества государств-членов СНГ. Азербайджан придает этому сотрудничеству большое значение и будет и впредь вносить свой вклад в дело укрепления нашего взаимодействия. Благодарю за внимание. Sonra MDB Dövlət Başçıları Şurasının iclası işini geniş tərkibdə davam etdirdi. Rusiya Prezidenti Vladimir Putin MDB ölkələri arasında müxtəlif sahələrdə qarşılıqlı faydalı layihələrin həyata keçirildiyini, əlaqələrin uğurla inkişaf etdiyini bildirdi. Belarus Respublikasının Prezidenti Aleksandr Lukaşenko iclasda çıxış etdi və 1941-45-ci illər müharibəsində qələbənin 80 illiyi ilə bağlı MDB xalqlarına və dünya ictimaiyyətinə birgə müraciət oxudu. Sonra Rusiya Federasiyası Federal Məclisinin Federasiya Şurasının sədri Valentina Matviyenko çıxış edərək, MDB ölkələrinin parlamentlərarası əlaqələrindən, görüləcək işlərdən, nəzərdə tutulan layihələrdən danışdı. Daha sonra sənədlər imzalandı. Bununla da MDB Dövlət Başçıları Şurasının iclası başa çatdı. Şuşa daha bir qrup sakinini qarşıladı. Doğma yurda geri dönən şuşalılar yeni evlərinin açarlarını təhvil aldılar. Gördüyünüz bu yaşayış kompleksinə bugün geri dönən 16 ailə də daxil olmaqla ümumilikdə 220 ailə 823 şuşalı geri dönüb. Şuşaya növbəti ailələr köçürülüb. Səhər saatlarında yola salınan sakinlər artıq doğma yurtlarına çatıblar. 60 nəfərdən ibarət 16 ailəyə mənzillərin açarları təqdim edilib.
Həm sevinirdilər, həm də həyəcanlıydılar. Çünki 32 ildən sonra doğma yurtlarına, evlərinə köçürdülər. Bu dəfə əzəli torpaqlarına əbədi yaşamağa qayıdırdılar. Bakıdan yola düşən köç kərvanı cəmi bir neçə saat sonra Şuşaya çatdı. Qədim şəhər daha 60 sakininə qucaq açdı. Bu günü gözləyirdi, gəldik, çıxdıq öz vətənimizə. Çox gözəl hissdir. Çox sevinirəm. 32 ildən sonra nəvəm Nilay mən oxuduğum məktəbdə 3-cü sinifi davam elətdirir. Şükür bugünə. Köç kərvanı Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət olub. Çox sevinirəm, öz vətənimə gəlmişəm, şükür Allaha. Allah təala prezidentimizə can sağlığı versin. Şuşaya köçürülən 16 ailəyə yeni tikilmiş binalardan mənzil təqdim edilib. Gördüyünüz bu yaşayış kompleksinə bugün geri dönən 16 ailə də daxil olmaqla ümumilikdə 220 ailə 823 Şuşalı geri dönüb. Beləliklə, daha 16 ailənin üzüqü. Şuşaya köçürülən 16 ailəyə yeni tikilmiş binalardan mənzillər təqdim edilib. Beləliklə, daha 16 ailənin üzü güldü. Onlar illər öncə tərk etməyə məcbur olduqları ocaqlarını artıq yenidən yandırdılar. Qürurla, sevinclə, qələbə ilə, qalib Azərbaycanın qalib vətəndaşları kimi. Elnur Tofiq, Şamilə Şamilqızı, Elmin İspəndiyarov, Orxan Qayıbov, ASTV Xəbər. Bəli, hörmətli tamaşaçılar, bir qədər əvvəl Prezident İlham Əliyevin Rusiya səfəri ilə bağlı sürjetimiz oldu. İndi biz Moskvaya bağlanırıq. Rusiya paytaxtından bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Vüsal Mətləb isə dövlət başçımızın səfərinin təfərrüatları barədə bizə məlumatları çatdıracaq. Vüsal, buyurun, hər vaxtınız xeyir. Xoş gördük, bəli, Rusiya paytaxtından, Kremldən bir daha salamlayırıq sizi. Məlum olduğu kimi, dünəndən etibarən Moskva MDV dövlət başçılarının zirvə görüşünə ev sahibliyi eləyirdi. Ancaq bu platforma, Moskva platforması bir sıra digər görüşlər, təmaslar üçün də əhəmiyyətli imkan yaradırdı. Xüsusilə 4 komponenti fərqləndirə bilərik. Birincisi, liderlər arasında iki tərəfli təkbətək görüşlər. İkinci istiqamət, məhdud tərkibli nümayəndə heyətlərinin iştirakı ilə keçirilən görüşlər. Üçüncü, MDB dövlət başçılarının məhdud tərkibdə görüşü və nəhayət MDB dövlət başçılarının geniş tərkibdə zirvə görüşü. MDB məkanı ümumilikdə bugün Avrasiyanın böyük bir coğrafiyasını təşkil edir. 300 milyona yaxın əhalinin yaşadığı bir coğrafiyadan söhbət gedir. Və bugün Avrasiyada baş verən toqquşmalar təbii ki, bu ölkələrin hər birini bu və ya digər dərəcədə narahat edir. Azərbaycan prezidentinin Rusiya prezidenti ilə iki tərəfli görüşü oldu. Eyni zamanda Azərbaycan lideri xəbər verdiyimiz kimi artıq MDB dövlət başçılarının məhdud tərkibdə və geniş tərkibdə görüşündə iştirak etdi. Azərbaycan lideri çıxışında bir sıra istiqamətləri əhatə edirdi. Onlardan bəzilərini xüsus olaraq fərqləndirə bilərik. Məlum olduğu kimi bir ay sonra ölkəmizin paytaxtı ən böyük beynəlxalq tədbirə COP29-a ev sahibliyi eləyəcək və Azərbaycan prezidenti bu məqama xüsusi diqqət çəkdi və qeyd etdi ki, 200 ölkənin Azərbaycanın bu tədbiri keçirməsinə verdiyi dəstək, Azərbaycan yekdil dəstəyi xüsusilə qeyd etmək lazımdır bu Azərbaycana, beynəlxalq ictimaiyyətin dəstəyidir. Eyni zamanda Laçın məlum olduğu kimi MDB-nin mədəniyyət paytaxtı elan edilmişdi Xarici İşlər Nazirlərinin toplantısında və Azərbaycan prezidenti bu məqama da diqqət çəkərək qeyd etdi ki, Laçının MDB-nin mədəniyyət paytaxtı elan edilməsi həm Laçınlılar, həm də Azərbaycan xalqı tərəfindən minnətdarlıqla qarşılanıb. Azərbaycan lideri onu da qeyd etdi ki, Laçın o şəhərlərdəndir ki, erməni işğalı nəticəsində darmadağın edilmişdi və bugün bərpa edilib və böyük qayıdış Laçın üçün gerçəkləşib, Laçın şəhərinə keçmiş məcburi köçkünlər qayıdıblar. Eyni zamanda Azərbaycanın Gəncə şəhəri MDB-nin idman paytaxtı olacaq, növbəti MDB oyunları məhz Gəncədə keçiriləcək. Ümumilikdə Moskva istər iki tərəfli görüşlər formatında, istərsə də MDB dövlət başçılarının zirvə görüşü, məhdud və geniş tərkibdə görüşü baxımından platforma kimi əlbəttə həm iki tərəfli əlaqələrin inkişaf etdirilməsi, həm MDB daxilində çox tərəfli əməkdaşlıq əlaqələrinin inkişaf etdirilməsi, dialoqun dərinləşdirilməsi baxımından deyə bilərik ki, olduqca əhəmiyyətli səfər idi, əhəmiyyətli zirvə görüşü idi. Belə, ümumilikdə bu səfərin və günün xülasəsi
bundan ibarət idi. Ancaq deməliyəm ki, Azərbaycan dövlət başçısının bu səfəri və zirvə görüşü Rusiya mətbuatının da diqqət mərkəzində idi. Bu detallarla bağlı məlumatları isə həmkarım Zakir Musayev sizinlə bölüşəcək. Bununla bağlı, bunun üçün mən sözü həmkarım Zakirə ötürürəm. Təşəkkür edirəm, Vüsal. Bəli, Rusiya mətbuatında bugün Moskvada keçirilən MDB dövlət başçılarının samiti geniş formada işıqlandırılıb. TASS, Kommersant, News.ru informasiya agentliklərində, həmçinin Novaya Zvestiya, Veçerniya Moskva, Rossiyskaya qazeta və Vedomosti qazetlərində, habelə bir sıra yerli telekanallarda yayımlanan xəbərlərdə bu samitin əhəmiyyətindən söhbət açılır. Məqalələrdə qeyd olunur ki, MDB dövlət başçıları samitinin gündəliyində 14 məsələ olub və dövlət başçıları cari ildə MDB çərçivəsində əməkdaşlığın yekunlarını müzakirə edib 25-ci il üçün vəzifələri müəyyənləşdiriblər. Əlbəttə, aktual beynəlxalq və regional problemlərin də müzakirə olunduğu vurğulanır. Rusiya mətbuatında həmçinin Azərbaycan prezidenti İlham Əliyevlə Rusiya prezidenti, prezidentinin iki tərəfli görüşü barədə məqalələr də yer alıb. Azərbaycanın MDB samitinə töhfəsi yüksək qiymətləndirilib və iki ölkə prezidentləri arasında qarşılıqlı etimad xüsusi vurğulanıb. Məqalələrdə həmçinin Böyük Vətən müharibəsində qazanılan qələbədə Azərbaycanın rolu qeyd olunur. Habelə Azərbaycanın Laçın şəhərinin 2025-ci ildə MDB-nin mədəniyyət paytaxtı olacağı bildirilir. Bildiyiniz kimi elə bunu Rusiya prezidenti Vladimir Putin MDB dövlət başçıları şurasının məhdud tərkibli iclasında demişdi. Yer gəlmişkən Rusiyalı ekspertlər, politoloqlar da bugün Moskvada keçirilən MDB dövlət başçıları şurasına dair bir sıra açıqlamalar və şərhlər veriblər. Ekspertlər Azərbaycan prezidenti İlham Əliyevin Rusiya səfərini yüksək dəyərləndirirlər və qeyd olunur ki, Azərbaycan Rusiyanın strateji tərəfdaşı səviyyəsinə yüksəlib, ən əsası isə iki ölkə prezidentləri. Prezident İlham Əliyev və Vladimir Putin arasında etimad, qarşılıqlı anlayış, hörmət və dürüstlük var. Politoloqlar qeyd edirlər ki, Rusiya və Azərbaycan məhz o ölkələrdəndir ki, onlara təzyiq və manipulyasiya etmək mümkün deyil. Çünki həm Azərbaycan, həm də Rusiya hər zaman və hər yerdə milli maraqların qorunmasına əsaslanan siyasət nümayiş etdirirlər. Ümumiyyətlə, Rusiya cəmiyyətində MDB dövlət başçılarının bu samiti uğurlu hesab olunur və Azərbaycanın samitə müsbət töhfə verdiyi bildirilir. Qeyd edim ki, bugün Moskvada keçirilən samitdə həmçinin Qazaxıstan prezidenti Qasım Jomart Tokayev də iştirak edib və indi mən sözü Mərkəzi Asiya üzrə müxbirimiz Rövşən İlyasovu ötürmək istərdim. O, Qazaxıstan mediasında MDB samiti barədə yer alan məlumatlar barədə ətraflı məlumat verəcək. Bəli, Zakir, Moskvada keçirilən MDB dövlət başçıları şurasının iclası Mərkəzi Asiya ölkələrinin də böyük marağına səbəb oldu. Qazaxıstanın media resursları Prezident Qasım Jomart Tokayevin bölgədə iqtisadi əlaqələrin möhkəmləndirilməsi və nəqliyyat dəhlizlərinin inkişafı üzrə təşəbbüslərini vurğuluyor. Nəqliyyat və ticarət sahəsində inteqrasiya Qazaxıstan üçün tranzit mərkəzi kimi böyük əhəmiyyət kəsb edir. Bu barədə Qazaxıstan mediasının nəşrlərində deyilir. Özbəkistanda isə əsas diqqət Prezident Şavkat Mirziyoyev tərəfindən təklif edilən radikallaşmaya qarşı mübarizə proqramına yönəlib. Ekstremizmlə mübarizəyə yönəlmiş bu təşəbbüs MDB üzvləri arasında geniş dəstək tapdı və bu məsələ Özbəkistan mediası tərəfindən xüsusi olaraq qeyd olunur. Qırğızstana gəlincə isə Qırğızstan mətbuatı daha çox miqrasiya məsələlərinə diqqət yetirir. Əmək müqavilələrinin sadələşdirilməsi ilə bağlı müzakirələr Qırğızstan üçün vacib bir məsələdir, çünki ölkənin bir çox vətəndaşı xaricdə çalışır. Tacikistan kütləvi informasiya vasitələri terrorizm və transmilli cinayətkarlıqla mübarizə məsələlərini vurğuluyor və MDB çərçivəsində ortaq səylərin regionun sabitliyi üçün vacibliyini qeyd edir. Ümumiyyətlə qeyd etmək lazımdır ki, Mərkəzi Asiya mediasının dərc etdiyi materiallardan da belə qənaətə gəlmək olar ki, bu iclas Mərkəzi Asiya ölkələrinin təhlükəsizlik və iqtisadi məsələlərdə gələcək əməkdaşlığa hazır olduqlarını nümayiş etdirir. Mərkəzi Asiya bürosundan çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun, Lalə, sözü sizə ötürürəm.
Təşəkkür edirəm. Hər üç əməkdaşımıza minnətdarlığımızı bildiririk. Əməkdaşımız Vüsal Mətləb, dövlət başçısı İlham Əliyevin Moskva səfərinin təfərrüatlarını bizə çatdırdı. Digər iki əməkdaşımız Zakir Musayev Moskvadan və Rövşən İlyasov Qazaxıstanda sammitin kütləvi informasiya vasitələrində necə işıqlandırıldığı barədə bizə məlumatları çatdırdılar. Bir daha təşəkkürlərimizi bildiririk. Bugün Moskvada MDB dövlət və hökumət başçılarının şərəfinə rəsmi qəbul təşkil olunub. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tədbirdə iştirak edib. Azərbaycan MDB ölkələri ilə həm iki tərəfli, həm də çox tərəfli formatda bərabər hüquqlu dialoq əsasında uğurla əməkdaşlıq edir. Və bu dövlətlərin tarixi köklərə əsaslanan əlaqələrini nəzərə alsaq, münasibətlərin inkişafı yeni layihələr üçün böyük perspektivlər var. Və nəzərə alınmalıdır ki, Azərbaycan MDB ölkələri üçün tranzit nəqliyyat sahəsində etibarlı tərəfdaşdır. MDB-yə üzv ölkələr Şərq, Qərb və Şimal-Cənub nəqliyyat dəhlizləri üzrə Azərbaycanın tranzit imkanlarından fəal istifadə edirlər. Beynəlxalq aləmdə mövqeyini daha da gücləndirən Azərbaycan uğurlu diplomatiya ilə yaxın qonşuluq prinsiplərini də inkişaf etdirir. Bu baxımdan MDB ölkələri, o cümlədən Rusiya ilə qarşılıqlı hörmət və etimada əsaslanan münasibətlər dövlət başçılarının konstruktiv və əhəmiyyətli dialoqu ilə möhkəmlənir. Azərbaycanla Rusiya arasında səmərəli iqtisadi əməkdaşlıq sayəsində ticarət dövriyyəsi 4,3 milyard dollara çatıb. Perspektiv layihələr, eləcə də gələcəkdə BRICS çərçivəsində əməkdaşlıq daha böyük səmərə vəd edir. Ölkələrimiz sıx humanitar əlaqələrə malikdir. Azərbaycandakı Rus icması hökumətin, Prezident İlham Əliyevin və birinci vitse prezident Mehriban Əliyevanın böyük dəstək göstərdiyi Pravoslav Rus kilsəsi bizi daha da birləşdirir. Eyni zamanda Rusiyada iqtisadi sahədə ciddi mövqələrə malik güclü Azərbaycan icması var. Bütün bu amillər çoxsaylı layihələrin reallaşmasına əlverişli şərait yaradır. В России очень сильная азербайджанская община, которая... MDB ölkələrinin 2-ci dünya müharibəsində faşizm üzərində əldə etdiyi qələbə bu coğrafiyada yaşayan xalqların həmrəyliyinin simvoluna çevrilib. Xalqımızın, xüsusilə də Bakının bu qələbədəki böyük rolu danılmazdı. Qələbəyə ən böyük töhfəni isə Bakı neftçiləri verib. Döyüş təyyarələri və tankları əsasən Bakıdan göndərilən yanacaqla hərəkətə gətirilib. Azərbaycan nefti olmasaydı, bu müharibədə qələbə mümkün deyildi. Azərbaycanın qələbəyə töhfəsi çox böyükdür. İqtisadi töhfə ilə yanaşı bu yolu çiyin-çiyinə keçən yüz minlərlə Azərbaycanlının şücaəti olub. Bu baxımdan biz böyük vətən müharibəsi qəhrəmanlarının Azərbaycanda necə ehtiramla yad edildiyini, xatirəsinin yüksək tutulduğunu görürük. Bakı, böyük vətən müharibəsindəki qələbədə əsas rol oynamış şəhərlərdəndir. Moskvanın Aleksandrovski bağında qəhrəman şəhərlərin stellaları var və bu sırada birini də Bakıya həsr etmək olar. Şərəfli döyüş yolu keçən Azərbaycan övladlarının şücaəti, habelə arxa cəbhədə fədakarlıqla çalışanların xidməti unudulmur. Biz Azərbaycanın 2-ci dünya müharibəsində əldə edilən qələbədə tarixi rolunu, xüsusilə Bakı neftinin əhəmiyyətini yaxşı bilirik. Bu baxımdan Bakıya qəhrəman şəhər statusu verilə bilər. Düşünürəm, müzakirə olunan bütün məsələlər xalqlarımızın birliyinə töhfə verəcək. 2025-ci ildə Laçının Müstəqil Dövlətlər Birliyinin mədəniyyət mərkəzi elan edilməsi bu ölkələrin Azərbaycanın haqq işinə dəstəyinin təzahürü olmaqla yanaşı, humanitar sahədə əməkdaşlığı daha da inkişaf etdirəcək. Südabə Cahangirli, Zakir Musayev, Elnur Orucov, ATV Xəbər. Qərbi Azərbaycan icması Varşavada ATƏT-in insan ölçüsü konfransı çərçivəsində qayıdış hüququ mövzusunda yan tədbir keçirib. Məqsəd Ermənistandan qovulmuş azərbaycanlıların öz tarixi torpaqlarına təhlükəsiz və layiqli şəkildə qayıtmaq hüququnun təmin edilməsinə beynəlxalq diqqəti artırmaqdır. Qərbi Azərbaycan icmasının sədr müavini Ramil Həsən bütün soydaşlarımız adından 250 min qərbi azərbaycanlının öz torpaqlarına qayıdış əzmini bundan sonra da davam etdirəcəyini bildirib. 10 yaşında bilavasitə mənim ailəmlə bərabər 100 minlərlə Azərbaycanlının oradan köç etməsi ilə bağlı, bu haqsızlığın artıq son qoyulması ilə bağlı bir nöqtə, nəticə hasil edilənə qədər bu istiqamətdə icmamız beynəlxalq hüququn vermiş olduğu bütün imkanlar çərçivəsində qayıdış hüququnun
təsbiti, eyni zamanda insanlarımıza vurulmuş maddi və mənəvi zərərin ödənilməsi, əllərimizdən zorla alınmış olan bütün torpaqlarımızın geri qaytarılması, mədəni abidələrimizin məhv edilməsi və digər bununla bağlı bizə vurulmuş bütün ziyan və zərərlərin qarşılanması və şübhəsiz ki, Ermənistana dönməklə bağlı olaraq həyata keçirmiş olduğumuz siyasət çərçivəsində bizim mədəni hüquqlarımızın, dil hüquqlarımızın, seçki hüquqlarımızın, gələcəkdəki oradakı bizim təhlükəsiz və ləyaqətli yaşayış və qayıdış hüququmuzun təmini ilə bağlı olan atapardığımız addımlarla bağlı biz bu prosesdə aktiv olmağa davam edəcəyik. 2020-ci il 8 oktyabr, Dəmir Yumruq əməliyyatının 12-ci günü. Ermənistan Silahlı Qüvvələri gecə saatlarında Azərbaycanın ikinci ən böyük şəhəri Gəncəni üçüncü dəfə atəşə tutdu. Nəticədə evlərə və nəqliyyat vasitələrinə ciddi ziyan dəydi. Həmin gün Ermənistan tərəfi səhər saatlarından başlayaraq Goranboy, Tərtər, Ağdam rayonlarının kəndlərini ağır artilleriyadan atəşə tutdu. Bir mülki şəxs həlak oldu. Ağdamın Böyübəyli kəndinə düşən mərmi, iki mülki şəxsin, Bərdəyə atılan raket isə iki nəfərin yaralanmasına səbəb oldu. Ermənistana məxsus pilotsuz uçuş aparatı Oğuzun Xaçmaz kəndində uçuş keçirməyə cəhd göstərərkən Azərbaycan Silahlı Qüvvələri tərəfindən sıradan çıxarıldı. Azərbaycan ordusu Ermənistan Silahlı Qüvvələrinin hərbi hissə qərargahına, infrastruktur və silah-sursat anbarlarına artilleriya zərbələri endirdi. Döyüş texnikası və hərbi kolonu məhv edildi. Rusiya sərhədçiləri gələn il yanvarın 1-dən Ermənistan-İran sərhədindəki nəzarət buraxılış məntəqələrindən çıxacaq. Ermənistanın baş naziri Nikol Paşinyanla Rusiya prezidenti Vladimir Putin arasında bu barədə razılıq əldə olunub. Paşinyanın mətbuat xidmətinin məlumatına əsasən gələn il yanvarın 1-dən İranla Ermənistan arasında nəzarət buraxılış məntəqələrində yalnız erməni sərhədçilər xidmət edəcək. Qeyd edək ki, Rusiya Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidməti 10 illiklər sonra İrəvanın Zvartno keçid məntəqəsində dövlət sərhədinin mühafizəsi funksiyasını bu il avqustun 1-də Ermənistan tərəfinə verib. İsrail müharibəni davam etdirsə, nəyin necə olacağını döyüş meydanı göstərəcək. Hizbullah Tel-Əvivə qarşı mübarizəni davam etdirəcəyini açıqladı. UNESCO-nun Parisdəki mənzil qərargahında mədəniyyətə əsaslanan iqlim fəaliyyəti adlı konfrans keçirilib. Konfransda iqlim dəyişikliyi ilə mübarizədə mədəniyyətin rolu mövzusunda müzakirələr aparılıb. Və Azərbaycanın COP29-a hazırlıq tədbirləri ilə bağlı məlumat verilib. Ətraflı Qərbi Avropa ölkələri üzrə təmsilçimiz Elzar Ağayev Parisdən xəbər verir. İqlim dəyişiklikləri artıq elə bir formada həyatımıza təsir göstərir ki, bu dəyişikliklərə qarşı mübarizədə bütün vasitələr, imkanlar səfərbər edilməlidir. O cümlədən də mədəniyyət sahəsində. Bir neçə dəqiqədən sonra UNESCO-da başlayacaq konfransın da əsas məqsədi mədəniyyət sahəsində iqlim dəyişikliklərinə qarşı atıla biləcək addımların müzakirəsidir. İqlim probleminin həlli üçün mədəniyyətin gücündən, ortaq dəyərlərimizdən, biliklərimizdən və yaradıcılıq gücümüzdən birlikdə istifadə etməliyik. Mədəniyyət Nazirinin müavini Fərid Cəfərov, COP29-a ev sahibliyi edən ölkə kimi iqlim dəyişikliyi ilə mübarizədə mədəniyyət istiqamətinin Azərbaycanda diqqət mərkəzində olduğunu vurğuladı. C4C, yəni iqlim üçün mədəniyyət formatı ilk dəfə ötən ilki COP-da Birləşmiş Ərəb Əmirliklərində təklif edilib. Bu səbəbdən bu format Birləşmiş Ərəb Əmirlikləri, Azərbaycan, Braziliya əməkdaşları çərçivəsində də xüsusi önəmə malikdir. COP30 zamanı 2025-ci ildə iqlim üçün mədəniyyət mövzusunda beynəlxalq müsabiqənin keçirilməsi də nəzərdə tutulub. COP29-un iqlim böhranının həlli istiqamətində atılmış addımlar arasında xüsusi əhəmiyyətə malik olacağına inanırıq. Dubayda ötən il keçirilmiş COP-dan sonra bizim dostluq qrupumuzun işi daha da aktivləşib. İnanıram ki, biz bu fəallığı Bakıda da qoruya biləcəyik. İqlim dəyişiklikləri ilə bağlı alınacaq qərarlar və atılacaq addımlar mədəni irsin qorunması baxımından da olduqca böyük əhəmiyyətə malikdir.
Bizim Azərbaycanda keçiriləcək COP29-dan gözləntilərimiz olduqca böyükdür. İqlim çağırışlarına cavab vermək üçün elə də çox vaxtımız yoxdur. Təcili addımlar atılmalıdır. Biz görürük ki, Azərbaycan bu istiqaməti daim yüksək diqqətə saxlayır. COP29-a hazırlıqlar uğurlu və sürətlə gedir. COP29-un təcili addımlar atılması iqlim böhranı ilə mübarizədə təkcə siyasətçiləri deyil, bütün dünya ictimaiyyətini səfərbər edəcək qərarlar verilməsi baxımından həlledici hadisə olacağına inanıram. I think Azerbaijan has an incredible opportunity. COP29-un keçirilməsinin Azərbaycana həvalə edilməsi inanılmaz böyük uğur olduğunu düşünürəm. Bizi UNESCO-nun qərargahında toplayan səbəb ondan ibarətdir ki, mədəniyyətin gücünü bu istiqamətdə necə səfərbər edə bilərik? Mədəniyyət bizə dəyərli olanları göstərir. Mədəniyyət bizə necə hərəkət etməyimizi deyir. Biz bir şeyi artıq dəqiq bilirik ki, dünyamızı qoruya bilmək üçün insan övladının davranışı dəyişməlidir. Mədəniyyətə əsaslanan iqlim fəaliyyəti konfransında Azərbaycanın COP29 çərçivəsində potensialı haqqında videoçox nümayiş etdirildi. Konfrans iştirakçıların suallarının cavablandırılması ilə yekunlaşdı. Elzar Ağayev, Kamil Eldaroğlu, Azərbaycan Televiziyasının Qərbi Avropa Bürosu, Paris, Fransa. Əsrlər boyu dünyanın yarısını ələ alan kolonial dövlətlər işğal etdikləri əraziləri talan etməkdən başqa heç nə ilə məşğul olmayıb. Təbii resurslar oğurlanıb, münbit torpaq qurudulub, ağaclar kəsilib. Bütün bunun fəsadlarını indi də görə bilərik. Müstəmləkəçi qançənlər törətdikləri cinayətlərin cavabını verməlidir. Və bu məsələyə ən çox diqqəti isə elə gələn ay Azərbaycanda keçiriləcək COP29-da yetirmək olar. Bura Haitidir, Karib dənizində yerləşən. Bir çox bitkilərin yetişməsi üçün münbit iqlimə sahib olan bu adada nə çatışmır? Bəli, ağac, meşələr. Amma ada heç də həmişə bu vəziyyətdə olmayıb. Bir vaxtlar göyə ucalan ağaclar adada formalaşan unikal flora və faunanı qoruyurdu. Hər şey 1697-ci ildə Fransa müstəmləkəçiliyi qolunun bura uzandığı vaxtdan sonra dəyişdi. Dəbdəbəli fransız saraylarının mebelləri üçün əsrlər boyu burada bitən yüz minlərlə ağac kökü kəsildi. İstismar o qədər ciddi idi ki, Haiti torpağı hələ də özünə gələ bilmir. Haiti müstəqilliyini odla və qanla qazanmasına baxmayaraq, buna görə pul ödəyən yeganə ölkədir. Bu borc köləlik zəncirlərindən azad olmaq və Haiti xalqını insan ləyaqətini yüksəltmək cəsarətinə görə bir cəza forması idi. Biz mənəvi və tarixi borcun tanınmasına və xalqımızı bu ədalətsiz keçmişin görünməz buxovlarından azad etməyə imkan verəcək ədalətli və müvafiq təzminatın həyata keçirilməsinə çağırırıq. Müstəmləkəçilik 21-ci əsrin ən böyük bəlalarından biridir və xalqların istismar edilməsi, onların sərvətlərinin talanması heç də bəşəriyyət üçün iqlim dəyişikliklərindən daha az təhlükəli deyil. Ona görə də beynəlxalq mütəxəssislər müstəmləkəçilik və onun fəsadlarının COP29 çərçivəsində müzakirə edilməsinin çox zəruri olduğunu bildirirlər. Əməkdaşımız Fransa bayrağının fonunda təsadüfən dayanmayıb. Məhz Fransa və onun kolonial siyasəti işğal etdiyi bir sıra dövlətlərdə həm iqtisadi, həm də ekoloji faciələrə gətirib çıxardı. 19-cu əsrin sonlarında Şimali və Qərbi Afrikadakı fransız müstəmləkəçiləri istehsalatı artırmaq məqsədi ilə kənd icmalarına ənənəvi təsərrüfatçılıq üsullarını tətbiq etməyi qadağan etdi. Bu, tezliklə ətraf mühitin deqradasiyasına səbəb oldu. Yerli sakinlər pambıq plantasiyaları və digər məhsulları yetişdirmək üçün meşələri qırmağa məcbur edildilər. Nəticə isə göz qabağındadır. Azərbaycanda keçiriləcək COP29 çərçivəsində kolonializm və onun fəsadlarına həsr olunan müzakirələr hər birimiz üçün çox vacibdir. Müzakirələr çərçivəsində kolonial dövlətlər tərəfindən işğal edilmiş dövlətlərdən talan edərək oğurladığı təbii resursların kompensasiyası kimi məsələ gündəmdə olmalıdır. Müstəmləkəçi dövlətlər törətdiyi cinayətlərin fəsadların əvəzində hökmən reparasiya ödəməlidirlər. İqlim dəyişikliyi öz-özünə baş vermir. Birbaşa səbəblərdən biri insan fəaliyyəti, daha dəqiq desək, kolonial dövlətlərin fəaliyyətidir. Noyabrda ev sahibliyi edəcəyimiz COP29 söz açdığımız bu məsələnin də qlobal miqyasda müzakirəsinə imkan verəcək. Orxan Qayıbov, Nigar Etibar, ASTV Xəbər.
Milli Məclisin payız sessiyasının növbəti iclası keçirilib, parlamentarilərin müzakirəsinə 28 məsələ çıxarılıb, deputatlar cari məsələlərlə bağlı da fikir bildiriblər. ABŞ Konqresi və Avropa Parlamenti kimi beynəlxalq qurumların dövlətimizə qarşı aqressiyasının təməlində Azərbaycanın son illər əldə etdiyi uğurlar və regionda ölkənin gücünün artması kimi əsas amillər durur. Azərbaycan isə beynəlxalq münasibətlər sistemində hər zaman öz məsuliyyəti və etibarlı tərəfdaşlığı ilə seçilib. Milli Məclisin iclasında bu barədə danışıldı. Azərbaycanın etibarlı tərəfdaş kimi fəaliyyəti həm ayrı-ayrı dövlətlərlə iki tərəfli münasibətlərdə, həm də dünyanı narahat edən qlobal problemlərin həllinə verdiyi töhfələrdə özünü açıq şəkildə göstərir. COP29-a ev sahibliyi və bu çərçivədə aparılan işlərdə bunun bariz nümunəsidir. Ölkəmizin sülh, sabitlik və əməkdaşlıq üçün göstərdiyi yorulmaz səylər danılmazdır. Amerika Birləşmiş Ştatlarının Azərbaycanla bağlı qərəzli mövqeyi deputatlar tərəfindən tənqid olundu. Amerika Birləşmiş Ştatları COP29-un keçirilməsiylə bağlı öz müsbət rəyini vermişdir. Öz münasibətini bildirmişdir, dəstəkləmişdir. Və sonra Dövlət Departamenti vasitəsindən həmən tədbiri faktiki alt-üst etmək cəhdini göstərir. Deməli, Amerika Birləşmiş Ştatlarının səmimiyyətinə, onun regionda maraqlarına inam itirilir. BMT-yə üzvü 200-ə yaxın dövlət beynəlxalq hüquqa hörmət etməklə bağlı öhdəlik götürüb. Amma təəssüf ki, dünyanı idarə etmək istəyən bir neçə böyük dövlət digər ölkələri özünə tabe etdirməyə, milli mənsubiyyətlərinə görə ədalətsizcəsinə cinayətkarlara üstünlük qazandırmağa çalışır. Beləliklə, onlar beynəlxalq hüququ ayaq altına atır və öz maraqlarını hər şeydən üstün tutaraq sabitlik yaranmaqda olan regionlarda yeni gərginlik bucaqları yaratmaqda davam edir. COP29 sessiyası ərəfəsində Azərbaycana qarşı çirkin, qarayaxma, böhtan kampaniyası intensivləşmişdir. Bugün tarixin arxivinə göndərilmiş ATƏT-in Minsk qrupunun həmsədr ölkələrindən Fransa və ABŞ xüsusilə, üstəgəl Avropa Parlamenti, Avropa Şurası Parlament Asambleyası, ABŞ Dövlət Departamenti tərəfindən maliyyələşən QHT-lər, dırnaqarası QHT-lər, Cənubi Qafqazda ümumiyyətlə dünyanın müxtəlif yerlərində xaos yaratmaq, ölkələrin suverenliyinə qarşı fəaliyyət göstərməkdən ötürü yarışa çıxıblar. Sonra gündəlikdəki məsələlərin müzakirəsi başladı. Əvvəlcə Ali Məhkəmə hakimlərinin təyin edilməsi və Naxçıvan Muxtar Respublikası Ali Məhkəməsinin hakimi təyin edilməsi haqqında qanun layihələri müzakirə olundu. Namizədlərin 5-inin Ali Məhkəməyə təyinatı, onlardan ikisinin xüsusi qaydada təyinatı, 20 nəfərin isə Azərbaycanın bütün apellyasiya məhkəmələri üzrə təyinatı nəzərdə tutulur. 2 nəfərin isə başqa vəzifəyə keçməsi ilə bağlı apellyasiya məhkəməsindən azad olunması nəzərdə tutulur. Bütövlükdə 27 nəfər hakimin təyinatı. Azərbaycan Respublikası hökuməti ilə Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişmələri üzrə Çərçivə Konvensiyasının Tərəflər Konfransının 29-cu sessiyası, Kyoto Protokolunun Tərəflər Görüşünün 19-cu sessiyası, Paris Sazişinin Tərəflər Görüşünün 6-cı sessiyası və köməkçi orqanların sessiyaları haqqında sazişin təsdiq edilməsi barədə qanun layihəsi də müzakirə olunaraq qəbul edildi. Tullantıların idarə olunması sayəsində qanunvericiliyin pozulmasına görə inzibati məsuliyyət artırılır. Məsələn, İnzibati Xətalar Məcəlləsində dəyişiklik edilməsi haqqında qanun layihəsinə edilən dəyişikliyə əsasən, məişət tullantılarının tutumlardan kənar yerə atılmasına görə fiziki şəxslər 300, vəzifəli şəxslər 1000, hüquqi şəxslər isə 4000 manat məbləğində cərimə ediləcək. İclasda ümumilikdə 28 məsələ müzakirəyə çıxarıldı. Günay Bünyadzadə, Nuran Ələkbərli, Röyə Qarabağlı, AzTV Xəbər. Qərb Gürcüstanda seçki öncəsi niyə süni gərginlik yaratmağa cəhd edir? Hazırki hakimiyyəti istəməyən, qəbul etməyən dairələr, Qərb və ABŞ administrasiyası isə Gürcüstanda sabitlik pozmağa çalışır. Bəs hakim partiya Qərbin təhlükəli oyunlarına qarşı hansı addımlar atmağa hazırlaşır?
İsraillə Hizbullah arasında müharibə davam edir. Hizbullaha məxsus komplekslərdən birini ələ keçirən İsrail hərəkatın hərbi imkanlarının azadlığını irəli sürsə də, bu ölkənin Hayfa şəhəri bugün Hizbullah tərəfindən intensiv atəşə tutulub. Şəhərə bir saat ərzində 100-dən çox raket atılıb. Livanda Hizbullaha qarşı hərbi əməliyyatları davam etdirən İsrail ordusu hərəkatın hərbi komplekslərindən birini ələ keçirib. Marun Ərraz kəndində yaşayış evlərinin də daxil olduğu kompleksdə çox sayda silah sursat aşkarlandığı bildirilir. Əməliyyatların miqyasını genişləndirməyə qərar verən Benyamin Netanyahu administrasiyası bu ölkə ilə sərhəddəki 5 rayonda hərbi vəziyyət elan edib. Axşam saat 10-dan etibarən həmin yaşayış məntəqələrinə giriş və çıxış qadağan edilib. İsrailin Müdafiə Naziri Yov Qalant Hizbullahın başsız qaldığını, Həsən Nəsrallahın öldürülməsindən sonra onun potensial xələfinin də böyük ehtimalla zərərsizləşdirildiyini açıqlayıb. Hizbullah artıq lideri olmayan bir təşkilatdır. Nəsrallah aradan qaldırıldı. Onu əvəz edən şəxs də böyük ehtimalla öldürülüb. Bunun hər şey üzərində böyük təsiri var. Qərar verəcək heç kim yoxdur. Hərəkətə keçəcək heç kim yoxdur. İranın dəstəyi ilə illər ərzində qurduqları atış imkanları indi bəlkə Həmasın imkanlarında da aşağı düşüb. Lakin Hizbullahın cavabı özünü çox gözlətməyib. Hərəkat İsrailin Hayfa şəhərini güclü raket atəşinə tutub. Şəhərə bir saat ərzində 100-dən çox raket atılıb. 2 yaşayış binası vurulub, xəsarət alanların olduğu bildirilir. Hizbullah liderinin müavini Naim Qasem isə hərəkatın hərbi imkanlarının azaldığı iddialarını təkzib edib. İsrailə qarşı mübarizəni bundan sonra da davam etdirəcəklərini vurğulayıb. Həzəl iştima'l-kəbir. Onlar istəyirlər ki, qarşılarına çıxan, haqqını tələb edən hər kəsi məhv eləsinlər. Onlar istəyirlər ki, ətrafındakı bütün dövlətlər, xalqlar onların siyasətinə və əmrlərinə boyun əysin. Bu baş verməyəcək. Sizi əmin edirəm, bizim gücümüz yerindədir. Düşmənin bizim imkanlarımızın azaldığını deməsi yalandır. Ləkinnana lən nəxşə. Naim Qasem, Livan parlamentarilər tərəfindən irəli sürülən atəşkəs təşəbbüsünü dəstəklədiklərini də gizlətməyib. Lakin İsrail müharibəni davam etdirsə, nəyin necə olacağını döyüş meydanı göstərəcək deyə Hizbullah liderinin müavini bildirib. Xəzər Əbdüləliyev, Nigar Etibar, ASTV Xəbər. Bu arada yaxın şərqdə cərəyan edən proseslər, İsrailin Qəzza zolağından sonra Livanda həyata keçirdiyi əməliyyatlar fonunda Prezident Rəcəb Tayyib Ərdoğanın Tel Əviv həmin ölkələrdən sonra gözünü Türkiyəyə dikəcəyi şəklindəki bəyanatı bugün qardaş ölkədə gündəmin bir nömrəli mövzusudur. İsrail Türkiyənin milli təhlükəsizliyi üçün nə dərəcədə ciddi təhdiddir, Ankara hansı addımlar atmalıdır? Bu suallara cavab vermək üçün Türkiyə Böyük Millət Məclisinin qapalı iclası keçirilir və indi biz Ankaraya bağlanırıq. Ətraflı məlumatları Türkiyə təmsilçimiz Yalçın Tahiroğlu'dan eşidəcək. Yalçın, axşamınız xeyir. Buyurun, efirdəsiniz. Lalə, Türkiyə Böyük Millət Məclisinin bugünkü qapalı iclasında danışılanlar haqqında bizim ən az yaxın 10 il ərzində heç bir məlumatımız olmayacaq. Çünki qapalı iclasına dair prosedur, qanunlar bunu tələb edir. Bugün danışılanlar, bugün aparılan müzakirələr 10 il ərzində dövlət sirri kimi qorunacaq. Lakin bilirik ki, bu toplantının keçirilməsi özü-özlüyündə Prezident Rəcəb Tayyib Ərdoğanın ötən həftə səsləndirdiyi bəyanata, İsrail Livandan sonra gözlərini Türk torpaqlarına dikəcək bəyanatına Türk dövlətinin, hökumətinin, parlamentinin, Türk siyasətinin verdiyi reaksiyanın bir təzahürüdür. Onu da bilirik ki, bugün qapalı iclasda Xarici İşlər Naziri Hakan Fidan və Müdafiə Naziri Yaşar Gülər millət vəkillərinə bölgədə yaranmış vəziyyət, cərəyan edən proseslər haqqında ətraflı məlumat verdilər. İclasın qapalı hissəsindən əvvəl Türkiyə Böyük Millət Məclisinin sədri Numan Qurtulmuş bildirmişdi ki, İsrail təhlükəsinə qarşı Türkiyə Böyük Millət Məclisi birlik və bərabərlik şəraitində əmin addımlarla irəliləməlidir və bu belə də olacaq. Səhər saatlarında isə Milliyyətçi Hərəkət Partiyasının sədri Dövlət Bahçalı Partiyasının millət vəkili qrupu qarşısında çıxış edərək İsrailin baş nazirinin Netanyahu'nun vəd edilmiş torpaqlar kimi nəzərdə tutduğu ərazilərin qədim Türk torpağı olduğunu və bunun əbədiyyətə qədər belə qalacağını bildirdi. Siyasi şərhçilər, analitiklər də Prezident Rəcəb Tayyib Ərdoğanın ötən həftə səsləndirdiyi bəyanatın altında hansı fikirlərin olduğunu, nəyin nəzərdə tutulduğunu təhlil etməyə çalışırlar və bir çox analitik bildirir ki, söhbət təbii ki, İsrailin gəlib Türkiyənin hansısa bölgəsini işğal etməsindən getmir. Burada söhbət hansısa təxribatlardan, Türkiyəyə qarşı atıla biləcək başqa addımlardan gedə bilər və əsasən də Türkiyənin sərhədləri yaxınlarında
İraq və Suriya ərazisində terror dövlətinin qurulması cəhdlərindən terror PKK və digər terror təşkilatlarının, PKK-nın uzantılarının dəstəklənməsindən və bununla da Türkiyəyə qarşı, Türkiyənin zəiflədilməsinə qarşı atıla biləcək addımlardan gedir. Və bu mənada analitiklər hesab edirlər ki, burada İsrail özü bir alətdir. Onundan istifadə edən isə, bu fitnə fəsadın müəllifi isə Amerika Birləşmiş Ştatlarıdır. Və bildirilir ki, bu terror qruplarını dəstəkləyən, maliyyələşdirən, silahlandıran məhz Vaşinqtondur. Və bu baxımdan Türkiyə siyasətində, Türkiyə ictimaiyyətində Amerika Birləşmiş Ştatlarına qarşı olduqca mənfi rəy formalaşdırılır. Sonda onu da bildirim ki, Türkiyə Livandakı vətəndaşlarının təxliyəsi üçün artıq bütün hazırlıqları tamamlayıb. Sabah Türkiyə Hərbi Dəniz Qüvvələrindən məxsus TCG, Bayraktar və TCG Sancaktar gəmiləri Livan sahillərinə qarşı hərəkət edəcək və orada təqribən 2000-ə yaxın sayıları, 2000 yaxına qədər olan türk vətəndaşlarının təxliyəsi üçün əməliyyat başlayacaq. Ankaradan çatdıra biləcəklərim bundan ibarətdir. Söz yenidən sizdədir, Lalə. Təşəkkür edirəm sizə, Yalçın. Bəli, yaxın şərqdə cərəyan edən proseslərə bağlı Türkiyə Böyük Millət Məclisinin qapalı iclası keçirilir və Türkiyə təmsilçimiz Yalçın Tahiroğlu analitiklərin fikrini, ümumiyyətlə mövzu ilə bağlı şərhini bizə təqdim etdi. Gürcüstan isə çevriliş təhlükəsi ilə üz-üzədir. Belə ki, seçki öncəsi hakim partiyanın üstünlüyünü görən bəzi qüvvələr McCain İnstitutunda hazırlanmış ssenari üzrə çevriliş etmək istəyirlər. Ölkə daxilində də ABŞ və digər qərb dövlətlərinin maraqlarına xidmət edənlər var. Gürcüstanlı ekspertlər Azərbaycan televiziyasına müsahibələrində bu fikirləri səsləndiriblər. Salam Əzura Büşürlü, Didixaniya, Ağarəri, Sakartolos prezidenti, İsaris. Bəzi qüvvələr McCain İnstitutunda hazırlanmış ssenari üzrə Gürcüstanda çevriliş etmək istəyirlər. Daxildə onlara xidmət edənlər var. Qərbin və ABŞ-nin əlində oyuncaq olan bu qüvvələr başa düşmürlər ki, onlar bu yolla Gürcü xalqını fəlakətə sürükləyirlər. Belə qüvvələrin başında dayananlardan biri prezident Salome Zurabişvilidir. O çoxdandır ki, Gürcüstanın prezidenti deyil. O bu ölkədə Qərbin rezidentidir. Onu xarici agentlərin rəhbəri təyin ediblər və Gürcüstanda inqilab etmək üçün təlimatlandırıblar. Bu ssenari ABŞ-də McCain İnstitutunda yazılıb. Bu plan üzrə bir çox QHT və media qurumu da fəaliyyətdədir. Gürcüstan prezidentinin impiçmenti məsələsinin yenidən gündəmə gətirilməsi onu göstərir ki, hakim partiya gözlənilən təhlükəni önləməyə çalışır. Gürcüstanda hökumətə, dövlətə ciddi müxalifət yoxdur. Bu da hakim Gürcü arzusu Demokratik Gürcüstan partiyasının üstünlüyünü göstərir. Sabitlik, inkişaf tərəfdarı olan xalq hakim partiyanı dəstəkləyir. Hazırki hakimiyyəti istəməyən, qəbul etməyən dairələr, Qərb və ABŞ administrasiyası isə Gürcüstanda sabitliyi pozmağa çalışır. Sakartveloshi demokratiya ula tarçeuli xelisuflebis. Səzileniu, to što my nazivali zapadom, davno peristala byt demokratiya. Təəssüflər olsun ki, Avropanın demokratiya anlayışı çoxdan bitib. Son baş verən proseslər istər Gürcüstana, istərsə də Azərbaycana münasibətdə olsun, bunu sübut edir. Fransanın Azərbaycana qarşı davranışları, eləcə də Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının Gürcüstandakı səfirlərinin çıxışları bunu deməyə əsas verir. Onlar bu bəyanatlardan sonra bizim ölkələrdə nə üzlə diplomat kimi qalırlar. Bu, qəbul edilməzdir. Və inanıram ki, tez zamanda bu biabırçılığa son qoyulacaq. Bizim milli dəyərlərimizə hörmət etməlidirlər. Это мы видим, что абсолютный крах этого западного мира происходит. Gürcüstan parlamentinin ölkə qanunlarına edilən son dəyişiklikləri də Qərbin bəzi dairələrinin xoşuna gəlməyib. Həmin qüvvələr LGBT-ni dəstəkləyən qanunları Gürcüstanda tətbiq etməyə çalışırlar. Bundan başqa, Rusiyaya qarşı ikinci cəbhə açmaq, sanksiyalar tətbiq etmək istəyirlər. Amma unudurlar ki, Gürcüstan ABŞ-nin bayrağındakı 51-ci ulduz deyil. Gürcüstan azad, suveren, demokratik və müstəqil bir dövlətdir. Bizim xalq əsrlər boyu bu dəyərlər uğrunda qan töküb vuruşub. İndi isə kənar qüvvələr bizim daxili işlərimizə qarışsalar, bu çox pis nəticələr verə bilər. Görünən odur ki, cəmiyyətin böyük hissəsi hakim partiyanı dəstəkləyir. İndi hakimiyyət çalışır ki, ölkədə sülh olsun, müharibədən çəkinsin. Baxmayaraq ki, ölkəyə xaricdən təzyiqlər var. Seçkilər barədə onu deyə bilərəm ki, siyasətdən kənar adamam və istəyirəm ki, sülhü və xalqını sevən hakimiyyət qalib gəlsin. Пока на Кавказе не будет, значит, хорошие отношения между государствами. Qafqazda sülh olmalıdır. Başqa ölkələr çalışırlar ki, Qafqazlar öz aralarında vuruşsunlar. Onlar vaxtilə buna nail oldular. Amma indi imkan verməməliyik. Sülh və birlik gətirən Qafqaz
daha möhtəşəm olacaq. Многие государства работают, что мы на Кавказе вели борьбу между собой. Руслан Хасанов, Руслан Әхмәдов, Рөя Бәләниярлы, Азербайджан телевизиясының Гүрджистан бюросы, Тбилиси. Onlar artıq bir-birləri ilə də yola getmirlər. Fransa, Almanya mübahisəsinə görə Avropa Birliyi parçalanma təhlükəsi ilə qarşılaşa bilər. Fransa Prezidenti Macron və Almanya Kansleri Scholz arasında fikir ayrılığı getdikcə dərinləşir. Mübahisə planlaşdırılan Mercosur razılaşmasına görədir və hər ikisi partiyalarının son seçki nəticələrindən sonra siyasi təzyiq altındadırlar. Mövzunu Berlindən bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Günay Məmmədova davam etdirəcək. Günay, nə baş verir? Bəli, Avropa İttifaqının iki ən böyük iqtisadi gücü olan Fransa ilə Almanya münasibətlərində hazırda böyük bir çat. Belə deyək, bölünmə yaşanır. Bunun əsas səbəbi onların ticari, iqtisadi siyasətə fərqli baxışlarıdır. Fransa Prezidenti Macron klassik azad ticarətdən qorxur və Avropada daha çox əməkdaşlığa və investisiyaya can atır. Almanya kansleri Olaf Scholz isə proteksionist tədbirlərə və Avropa İttifaqının ortaq borcuna qarşı ehtiyatlı olmağa çağırır. Və qeyd edeyim ki, ötən cümə Avropa İttifaqı ölkələri Çinin elektrikli avtomobillərinə böyük rüsum tarifləri tətbiq etmək qərarına gəldikdə Paris də bunu dəstəklədi. Və Scholz Birləşmiş Ştatlar dövlətlərini Çin bazarından çox asılı olan avtomobil sənayesini daha dərin böhrana sürükləyə biləcək tədbirin əleyhinə səs verməməyə inandırmağa çalışmışdı və Fransa von der Leyen'in Almanyanın görüləcək işlər siyasını da kəskin tənqid edir və bununla belə Berlin indi başqa məsələdə Parisi qabaqlamaq niyyətindədir. Belə ki, Avropa İttifaqının Cənubi Amerika iqtisadi bloku Mercosur ilə planlaşdırdığı azad ticarət sazişi. Və noyabrın ortalarında keçiriləcək G20 samiti ilə bağlı razılaşmanı yekunlaşdırmaq üçün bu həftə Braziliyanın paytaxtında Avropa İttifaqı və Mercosur arasında danışıqlar aparılır. Macron isə Fransanın kənd təsərrüfatı sektoru üçün Cənubi Amerikadan gələn ucuz məhsullarla rəqabətdən qorxur. Almaniya isə bunun əksinə olaraq yeni ixrac bazarları açacağına ümid etdiyi üçün illərdir ticarət sazişi imzalamağa səy göstərir. Və qeyd edeyim ki, müqavilə 700 milyondan çox əhalisi olan azad ticarət zonasının yaradılmasına nəzərdə tutur. Və onu da qeyd edeyim ki, bu arada qüvvələr balansı da artıq dəyişib və hər iki dövlət başçısı partiyalarının son seçki nəticələrindən sonra siyasi təzyiq altındadır. İyun ayında Macronun dirçəliş partiyası Avropa seçkilərində böyük itkilər verdi. Scholz'un SPD-si də hazırda zəifləyib. Saksoniya və Turingiyada keçirilən seçkilərdə SPD cəmi 6-7% səs toplamışdı. Belə, mənim çatıracaqlarım bu qədər. Buyurun, söz sizdə. Təşəkkür edirəm sizə, Günay. Xüsusi müxbirimiz Günay Məmmədova Fransa, Almanya arasında soyuq münasibətlərin, mübahisənin təfərrüatlarını bizə Almanya'dan, Berlin'dən çatdırırdı. Köhnə qazanxanalar, çürük borular. Noyabrın 15-dən istixanalar işləməlidir və mənzillər siqməlidir. Amma bir çox halda gecikdirmələrə yol verilir. Paytaxt sakinləri evlərini isitmənin yollarını axtarır. Bəs aidiyyatı qurumlardan reaksiya necədir? ATV Xəbər araşdırdı. Asan xidmət modelimiz daha bir ölkədə tətbiq olunacaq. Rumıniya bu sahədə əməkdaşlığa başlayır. Prezident yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi ilə Rumıniya hökumətinin baş katibliyi arasında dövlət xidmətlərinin göstərilməsi sahəsində əməkdaşlığa dair anlaşma memorandumu imzalanıb. Anlaşma memorandumu asan xidmət təcrübəsinin Rumıniyada tətbiqini, eləcə də asan xidmət mərkəzlərində təcrübələrin təşkilini, həmçinin Dövlət Agentliyinin ekspertləri tərəfindən dövlət xidmətlərinin göstərilməsi sahəsində qabaqçıl təcrübənin Rumıniya tərəfi ilə paylaşılmasını nəzərdə tutur və xatırladaq ki, indiyədək Dövlət Agentliyi asan xidmət təcrübəsinin ixracı istiqamətində 20-dən çox ölkə və beynəlxalq təşkilatla müqavilələr imzalayıb. Görməmişəm, hiss etməmişəm, isinməmişəm.
Bəzi sakinlər bu ifadəni işlətməyə sanki adətkar olublar. Çünki paytaxtın elə yerləri var ki, orada mərkəzi istilik sistemi çalışmır ya da nasaz vəziyyətdədir. Bu il təminat verirlər ki, əvvəlki kimi olmayacaq. Qazanxanalar daha işləyə çalışacaq. Üşümədən gözləmək qalır. Bir qayda olaraq noyabrın 15-dən istixanalar işləməlidir və mənzillər silməlidir. Amma bu bir çox halda gecikdirmələrə yol verilir. Mən 30 ildən artıq ki, bir binada yaşayıram. Mən hələ bu yaşadığım dövrdə belə normal istilik görməmişim. İstilik biraz vaxtında verilmədiyinə görə, ona görə kombidən istifadə edirik. Paytaxt sakinləri istilik problemini həll etmək üçün fərdi yollara başvurmalı olurlar. Bu isə olduqca baha başa gəlir. Bəs çıxış yolu varmı? Ekspertlər deyir ki, bəzi köhnə binalarda ümumiyyətlə vətəndaşlar məcburi şəkildə bu xidmətin keyfiyyətindən narazı qalaraq fərdi kombi sistemlərinə keçiblər. Amma Azər İstilik Təchizatın xidmət sahəsində olan şəxslər üçün mənzilin kvadratına asılı olaraq tarif müəyyənləşir. Bu kvadrat metri 15 qəpikdir. Vətəndaş mənzili alanda artıq ya vahid mərkəzləşdirilmiş həmin intəkanın kombi sistemindən, yəni boiler sistemindən istifadə etmək məcburiyyətində qalır və yaxud da fərdi kombi sistemindən müraciət eləmək olur. Bəs çıxış yolu varmı? İlk növbədə qazanxanaların sayı artırılmalı, köhnələri yenilənməlidir. Nizami rayonunda artıq bu istiqamətdə işlər başlanılıb. Yeni qazanxana kompleksi tikilir. Köhnə qazanxana 19 binaya 2 məktəbə xidmət göstərirdisə, hazırda tikilən yeni tipli qazanxana isə 29 bina və 2 məktəbə xidmət göstərəcək. Amma bu da kifayət etmir, çünki sakinlər deyirlər ki, qazanxanalardan binalara gedən istismar müddəti bitmiş borular dəyişmədikcə problem tam həllini tapmayacaq. Amma ümidsiz də deyirlər. Köhnəsi söküldü, təzəsindən inşa olunur. Bizim də ümidimiz olur ki, çatsın, biz bu qışı soyuqda qalmayaq. Bu qazanxana yolun obrüsünə, obrü ünvanlara istiliyi çox gözəl verir. Ancaq o səbəbdən bizdə o problem var, ona görə o bizə bir çətinlik yaradır. Əvvəl deyirlər, biraz zəif olsa da indi daha yaxşı olacaq. Çünki yeni tipli, müasir tipli qazanxana tikiləcək. İnşallah ki, yaxşı olar. Yəni bizim də binanın sakinləri də yaxşı istiliklə təmin olunarlar. Valla istilik çətindir, onsuz mümkün deyil. Amma bu il deyilənə görə yaxşı olacaq. Qazanxanaların yenilənməsi paytaxtın digər ərazilərində də icra edilir. İlkin mərhələdə 4 qazanxanada, Səbail rayonunda, Yasamal rayonunda, Nərmanov və Nizami rayonunda 4 qazanxana sökülərək yerində bax bu gördüyünüz yeni, müasir tipli qazanxana inşa edilir. Səbail rayonunda həmçinin bir qazanxana zirzəmidən çıxarılaraq yeni layihə əsasında qurulur. İstilik mövsümünə hazırlıq təkcə yeni qazanxanaların tikilməsi ilə kifayətlənmir. Məhz köhnə qazanxanalarda da avadanlıqlar yoxlanılaraq təmir edilir. Yeni inşa olunan qazanxanalarla 52 yaşayış binası, 5 təhsil ocağı və 26 sosial obyekt istiliklə təmin ediləcək. Şəfiqə Hüseynova, Kamran Suduyev, Rəhil Rafiq qızı, ASTV Xəbər. Holcim şirkəti tərəfindən təşkil olunan Usta Mənəm müsabiqəsinin son seçim turu uğurla başa çatıb. Ölkənin bütün bölgələrini əhatə edən müsabiqənin son seçim turunda Xırdalanda yerli ustaların peşəkarlığı qiymətləndirilib. İyun ayından başlayan Usta Mənəm müsabiqəsi bütün bölgələri əhatə edib. 4 ay ərzində təşkilatçılar ölkə üzrə seçim turları keçirərək yerli ustaların peşəkarlığını qiymətləndiriblər. Xırdalanda keçirilən son seçim turunda isə iştirakçılar kərpicdən divarların inşası ilə bağlı tapşırıqlar yerinə yetiriblər. Bu deməli yarışmanın məntiqi davamı olaraq Azərbaycanda usta peşəsinin təbliğinə bağlı mövcud kurikulumların təkmilləşdirilməsi istiqamətində işlər görüləcək. Eləcə də bu istiqamətdə yeni tədris materialının hazırlanması həyata keçiriləcək və bizim peşə təhsil mərkəzində əlbəttə ki, informativ bir mərkəzin yaradılması nəzərdə tutulmuşdur. Müsabiqə çərçivəsində ölkənin bütün bölgələrində səyahət etdik, ustaların peşəkar işlərlə tanış olduq. Bu müsabiqənin vacib olduğunu bir daha təsdiq edirik. Regional mərhələlərdə qalib seçilən 28 usta böyük finala ilin ən yaxşı ustası tituluna sahib olmaq üçün mübarizə aparacaq. Qalib pikap avtomobili qazanacaq. Xatırladaq ki, Usta Mənəm müsabiqəsi Holcim Azərbaycan tərəfindən İqtisadi Zonaların İnkişaf Agentliyi Peşə Təhsil Mərkəzi ilə tərəfdaşlıq çərçivəsində təşkil olunur.
Günün əsas buraxılışında əsas məsələlərə diqqət çəkdik. Təşəkkür edirik, özünüzü qoruyun.